tamaşaçılarımız Ənənə Boğçası efirdədir. Ənənə Boğçası bu dəfə sizi Qubadan salamlayır. Gəldik çatdıq Qubanın Xucbala kəndinə. Bu da bizim gəlimiz. Nəhayət gəldin, çıxdın. Necəsən? Sağ ol, xoş gəlmişsiniz. Sağ ol. Bəzəndin, bir dənə qaldı giyinmə. Xucbalada da adət var ki, qız evi qapın bağlayır, qapın kəsirlər, şirini alır xalası, buraxmır bəyi otağa. Hə, hə sahib, buyur. Tarixə malik olan Quba şəhəri Bakıdan 168 kilometr məsafədə yerləşir. Böyük Qafqazın Şah dağının şimal-şərq yamaclarında dəniz səviyyəsindən 600 metr yüksəklikdə Qudyal çayı ərazisində yerləşən Quba turistlərin ən çox gəldiyi məkanlardan biridir. Yanın Şah dağı, bir yanın Xəzər, ah, meyvəli bağların ormana bənzər. Səhər şəfəqlərin hüsnünü bəzər. Nə qədər gözəlsən, gözəl Quba. Dağların, bağların varım, ah, zəhrəy almaların, ağzın sarım. Hayır bu dağların, bağların varım, ah, zəhrəy almaların, ağzın sarım. Bahara bənzəyir, payız aylarım. Bahara bənzəyir, payız aylarım. Olmasın bağımda. Gəldik çatdıq Qubanın Xucbala kəndinə. Xucbala kəndi Quba Qusar yolunun 9-cu kilometrliyində yerləşir. Bugün bu kənddə biz qız toyu çəkəcəyik. Salam, necəsiz? Sağ olun. Hoş gördük. Nə var, nə yox? Sağ olun. Evin sahibəsisiniz? Xalasıyam qızım. Qızımızın gəlini xalası. Bu kənddə çoxdan yaşayırsınız, hə? Burada olmuram. Harada olursunuz? Aşağı Xuc deyən kənddə oluram. Xuc nə deməkdir, Xucbala? Balanı başa düşdüm, Xuc nədir bəs? Ləzgilərin kəndidir də, yox? Onu böyüklərdən soruşarsınız. Salam, salam. Yaxşı, sağ olun. Siz necəsiniz? Yaxşı olasınız, həmişə xeyir işlədir. Siz nə olursunuz bəs? Mən bibisi. Bəyin bibisi, gəlinin bibisi. Gəlinin bibisiyim. Bibi olaraq nə verdiniz? Hədiyə almışam. Nə? Geçən qab almışam. Xuc yazdırmışıq. Bəli, yazdıracaq. İnşallah. Yaxşı gözləyirəm. Yeməklər orada hazırlanır. Görək bu Qubanın Xucbala kəndində, qız toyunda nə yeməklər pişirilir. Xoş günümüzə gələk. Sağ olun, çox sağ olun. Sağ olun, çox sağ olun. Həmiş toylara gələsiniz. Nə pişirirsiniz? Pişirir, bozbaş. Bu buğlamadır, o bozbaşdır. Orada nədir? Burada boğlamadır. Hə. Bibəri, pomidoru, əti öz yerində. Limon da vurmusuz deyəsən. Bəs bu qazanda nədir? Hə, sudur. Bəs qarası hanaşın? Qarası indi hazırlanacaq. Pişirirsiniz qaranı. Qara nə? Şabalıt, ərik. Ərik, turşu. Qazan az deyə elə bil, yox. Hə, olacaq da. Yox, qazan azdır. Qazan çox olacaqdır biraz da. Fikir çəkmə, yaxşı olacaq. Qarəsindən bir qazan kimə çatır? Yuxarıda da var. Nə var yuxarıda? Qazanlar. Nə var orada? Dolma, yarpaq dolma, şey, kelim dolması, gənə boğlama, nəsə, xeyr var, hər şey var. Bilsəsə, bir şey nəyə çəkəyirsiniz? Kebablar olacaq, nə lazım toyuq, ət, nə lazım? Kebabınız az, belə qız toyunda az adam gələr. Az şarlı, az şarlı. Az yeməyi pişirirsiniz. Bir 70 adam var da, nə təbii ki. 70 nəfər. Şəfərlik, 70 nəfər. Varsınız belə, evini qohumlarsınız. Qohumdur, mənə bacımdır, məndəki qohumuya. Gəlin. Bacısınız. Biz bacıyıq. Doğrudan. Hə, iki bacıyıq, bacıyıq. Onun oxşamı. Abuz nədir? Heyra. Heyra? Heyra. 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 Nə, heyran. Heyran, sizdə də ceyran olar. Kemalə. Aranızda neçə yaş fərq var?
Siz böyle olarsınız. Mən böyle. Toy elədilər sizə, yoxsa qaçdınız? Yox, ağlı be. Mən 16 yaşlı kişi əriydimişim, məsəl üçün. Qaçdınız, toy oldu. Yox, yüz xalam oldu gitti. Toy oldu? Aha, iki dəfə. Kız toyu, oğlan toyu. Yox, hələ başı oğlan toyu, başı iki dəfə ediblər. Yaşım çatmıyor, gençizini bir toy ediblər. Nətər oldu bəs? Nətər, yaxşı. Boşunuz qaçdı. Qaçmadı, yox, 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 xalam oldu, yox. Yəni 16 yaşından olmuşdu, nə xəbər? Bir evə toy oldu, məsəl üçün, yazımı yaşım o qədər şey demədilər, elədilər də. Siz neçə yaşlı gəlir? Mən 18 yaşlı. 18 yaşlı. Yola gəyirdiniz bir-birinizlə? Birisində bacıları yox, biz biz. İkisi də var. İkisi də var, ikisi də var. Qanimətdədir. Kamilə, ula, dedikətdən edə. Qubağın kəndindən. Qubadadır, qubadadır. Bu kətdə yaşıyorsunuz, onu da yox. Əmmə Lalə qohumuyum. Bu evin qohumusunuz. Allah ömür versin. Uşaqlarınızla neçə mən uşağım var? Mənim 4 uşağım var. Evləndirmişsiniz? Hə, 2 qızım köçüb. Bir oğlum evlidir, yoxdur, qohumumdur mənim. Kebapçı qardaşımızın kebap işinə də baxaq. Nə tərsiz? Sağ olun. Hoş gəlmişsiniz, həmişə toylara gələsiniz. Sağ olun. Allah bu iki gənci də xoşbəxtləsin. Həmişə şad məclisləri çəkəsiniz. Bu broilerdir, yoxsa kənd toyuqlarıdır? Kənd toyuqlarıdır, bunlar qənətlər götürür. Öbür hissələri hanı? Öbür hissələri bu qazanda. Mübarək olsun, mübarək. Necəsiniz? Həmişə bu evə xeyir işlərə gələk. Anamız hansıdır? Can ayana, necəsiniz? Həmişə siz gələsiniz. Çox sağ olun. Evin ilk toydu? Yox, üçüncü toydu. Qız köçürdürsün? Hə, bəli. Oğlunuz yoxdur? Yox, üç qızım var. O şey, kürəkənləriniz sizə oğlu olar. Hə. Nətərdə, o bir iki kürəkən arası. Laf yaxşı. Hələ təzəndimirəm də, hələ təzəndim. Laf yaxşıdırlar. Hara köçürmüşsünüz qızları? Biz Bakını Surxan rayonu kəndinə bora. Kəndinə, hə. İkisində, iki qızın ikisində orada? Yox, biri Ramanaya köçüb, Razında olurlar. Bakıya köçürmüşsünüz, onda bunu da Bakıya köçürür. Bunu hara köçürürsünüz be? Bunu Suraxanıya. Bunu Suraxanıya. Kızlarınızın üçü de Bakıya gelir. Peki siz de gidersiniz? Üçü yok, biri kətdədir. Bu kətdədir. Qoluma verdiniz yoxsa? Yox, yaddılar. Sizlərə təbrik sanlığı, sizin toy günü. Nə verdiniz cehiz qıza? İndi almışam da hər şey, mebelini dindəmişəm. Yo, evdə də qalır. Sizlərə salındı olub ağzalı, deyirik sizlərə təbrik sanlı. İndi xala göstərin görüm hansıdır sizin hədiyəniz. Hələ verəcəksiniz. Nə var göstərin də bir-bir mənə, gəlinə nə veriblər cəhiz. Kimin burada nəyi varsa göstərsin ki, bunu mən almışam. Bax, siz nə almışız gəlinimizə? Biz qızın bacılarıyıq. Bunları özümüz düzəltmişik də, öz adımızda anam düzəltib bunları cəhiz. Hə, biz ikimiz gəlinimiz. Bacılarız. Gəlinimiz gələcəyini salonda. Kətdə yaşayan sənsən, Suraxanda yaşayan, Bakıda, Suraxanda da. Bunlar öz anamı eləyən cəhizlərdir. Ananız ana da gəlsin. Burada gəlin toz soranındır. Soranındır, bu ev yalıdır. Sonra bu yenə qabqaşı, xalça, bunlar yenə qazan dəsti, servis dəsti. Bu güldanı gəldi bizim bacımızın. Əkəndazı da var, bir qəsi də var. Bunlar yorğan döşəyidir. Hə, bunlar yorğan döşəyidir. Bunların hamısı, hə? Hamısı. Və sandığa mı gəlin? Sandığımızı ola getirməlidir də, bizdən getirmək ki, sandığa başda gəlin. Oğlan verir sandığı. Yox. Sizdə adət oğlan ev. Hə, bizdə getirirlər, bizdə doldurub içərsin göndərir. İndi gətirəcəklər də sandığı. Yəqin bilmirəm, nə bilim. İndi gələndə bilinər. Siz ərə gedəndə sizə sandığı oğlan tərəf gətirir. Yox, mən gətirmirəm. Hə, onlar gətirmişəm, amma mən sandıq gətirməmişəm. Hə. Onlar boş gətirirlər, biz doldurub göndəririk, cihaz qoyuruq. Sizin sandıq. Heç məni belə getirməmişəm. Vermədilər sizə sandığı. Yox, mənə vermədilər. Bu xucbala nə deməkdir? Xuc nə deməkdir? Nə bilim vallahi mən. Bir maraqlanmamısınız o vaxt belə ki, nə deməkdir, xuc nə demək. Balanın başa düşdüyü bala. Nəsə tayfalar olub əvvəllər bu kənddə. Başqa xuc tayfalar, deyən tayfalar olub. Onun adına olub, hə. Adınız nədir ana? Mənim Lalə. Lalə anamız. İndi nə işlər eləyəcəksiniz? İndi qohumları gözləyirik. Gələnlər qohumlardır, yoxsa özgədir? Yad adamlardır, yox, öz qohum deyilim. Əvvəldən deyilik. Gəlin də siz orada niyə deyilmişsiniz? İndi qohum olmuşuq. İndi qohum olmuşuq. Və nəsər oldu bunlar tanıdınız? Oğlan görüb qızıyı bəyənib. Orada gördü. Bakıya başçısı ilə gedəndə. Hə, orada bəyənib, orada da istəyib, göndərib elçisin. Siz də dərhal verdiniz. Hə, yox, axır bir dəfə, iki dəfə gəldilər də. 6 ay nişanlıdır. Dərhal vermədi. Gəldilər, getdilər. Gördüyü yaxşıdılar, verdiyi də.
anana benzer. Seher şehvetlerin hüsnünü bezer. Seher şehvetlerin hüsnünü bezer. Ne kadar gözetsen güzel kurba. Dağların, bağların varım, ah zehrey almaların akıdım sarım. Hayır bu dağların, bağların varım, ah zehrey almaların akıdım sarım. Bahara benzeyim, hayır ağlarım. Bahara benzeyim, hayır ağlarım. Olmasın bak. Nənələrimizdən belə kəndin ağsaqqalağı bir çeylərini. Ağsaqqalağımız. Burada bir söhbət eşərdik. Nə bilim, valla. Qalmayıb da bizdə. Tez rəhmətə gidib qaynanam da, anam da. Anamla tez ölüb, 53 yaşında. Qaynanam. Qaynanam da rəhmətə gidib. Qaynatam, atam. Allah rəhmət eləsin. Köhnə 40 bu oğlan kimdir bəs? Birisi var orada. Mənim nəvəm. Deyə bibisi var, böyük bibisi orada. Bu sizin nəvənizdir, hə? Allah saxlasın. Böyük kişi olasan, sənin üçün olsun inşallah. Adın nədir? Nazim. Nazim. Mən Orxan. Bu da sizin nəvədir. Elə iki dənədir? Yox, var. İkisi də balaca var. Üç, o da mənim. Bu nəvədir? Maşallah, böyük nəvələriniz var, ha? Sənin adın nədir? Aykın. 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 Deyirəm, neçə yaşında getmişdi sərə? Mən 20. 20. Neçə uşaq oldu? 3. 3. Kız? 3 kız. 3 kızımız oldu. Bəs neçə bacı, neçə qardaş idi? Biz 5 bacı, 3 qardaşıq. 8 uşaq. O da bacım da mənim. Siz bu kətdə yaşamırsınız da, Bakıdan gəlmişsiniz. Hansı? Çahartəpə. Çahartəpə kəndi. Nətər oldu buradan Xucubaladan getirir Çahartəpə kəndi? Mən özüm aşağı, biz özümüz aşağı xıcılıyıq. Bizi ərəmizi bir tərəfə ərə veriblər. 4 bacın 4. Anamız. 4 bacıya, 5 bacıyaq. Birimiz Xucbaladayıq. Birimiz Çərtəpə kəndindənik. 2 bacım da, 3 bacım da Solxuz 12-də olurlar. Nədə? 3 bacım Solxuz 12-də. Solxuz 12-də. Kəndin adıdır elə. Kəndin adıdır. Hə, Zərdabı deyirlər Solxuz 12-də. Onlara getmirsiniz yoxsa? Onlara getməmişik. Yad adamlar. Nəsar oldu ki verdilər sizə? Veriblər də o vaxt elə ata ana kimə verirdi? Qızlar da ona gedirdi. Toy elədilər də sizə. Toy elədilər, hə, gəlin köşkdə. Qaçıb eləmədi? Yox, yox, qaçanımız yoxdur. Neçə yaşınız var idi gedəndə? Mənim 21 yaşında köçmüşəm. Nəvəniz var? Nəvəm var, 2 dənə nəvəm var. Burada deyillər, şəhərdədilər, gəlməyiblər. Allah, Allah saxlasın. Bu Xucbalanın qəşəng adətləri var. Hansısa bir adəti o biri kəndlərdən fərqləmir? Yox, fərqlənmir. Eynidir. Bir belə 3-4 kənd var ki, eynidir adətləri. Onlardan da biri Xucbaladır. Biri Xucbaladır. Bunlar belə. Eyni. Köhnədən, qırqızıldan, nənədən, anadan nəsə var? Evdə var da. Evdə var. Mən olanda bir elə olur ki, xərcli, bir lazımı tut. Hardadır? Anam var. Evimizdə, kənddə. Mən demirəm, başqa götürüb kənddə. Götürüb gətirərdiniz də onu bura? Gətirmək olmur axı, qocadır, yaşlıdır. İnşallah bir dəfə bizlərə də toya gələrsiniz, onu da görərsiniz, ölməyib qalsa. İnşallah. Bir xeyir dua verin, görək. Xoşbəxt olsunlar. Qardaşım üçüncü balasıdır bu. İki balasını yaxşı təmtərağla küçürüb. Bəxtəvər ballardan olub.